Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ölkənin bəzi bölgələrində olduğu kimi Aran rayonlarında akşam saatlerinde de zəlzələ baş verib. Mətbuat az bizim mediaya istinadən xəbər verir ki, zəlzələ daha çox Sabirabad, Saatlı və Şirvan şəhərində hiss olunub. Bundan başqa zəlzələ Kürdəmirin Ərşəli kəndində bir neçə evdə çatılar əmələ gətirib. Sakinlər qorxulu anlar yaşasalar da tələfat qeydə alınmayıb.